daha ömer. Hoş gördük. Necəsiniz? Gününüz xeyirli olsun. Özü təqdim edəyiz mənimə zəhmət olmasa. Rəhimova İradə müəllimə. Türkən Qəsəbə tam orta məktəbində riyaziyyat müəllimi işləyir. Rəhimova İradə müəllimə. Lənkəran rayon Hirkan Qəsəbə tam orta məktəbin qabaqcı və nümunəvi müəllimi. Çox gözəl müəllim. Bu da sizi təbrik edirəm. Uğurlarınız bol olsun, nailiyyətləriniz bol olsun. Bəli, biz soruq apardıq. Bütün müəllimlər arasında, şagirdlər arasında sizin həqiqətən qabaqcı müəllim olmağınız haqqında bir soruq apardıq. Və sizə öz təşəkkürümü bildiririk. Siz müəllimlərə, biz mətbuat işçiləri, bütün bağlı yenilər borçluyuq. Və inşallah biz sizin şagirdlərinizlə bağlı, inşallah onların adları jurnallara işlandıracaq, çəkilişlər eləyəcəyik. Və amma mən istəyirəm ki, bir müəllimə kimi siz onlara öz xeyir duanızı verəsiniz. Mən bir müəllimə kimi onlara öz xeyir duanızı verəsiniz. Mən İradə müəllimə, öz şagirdlərimə, gələcəkdə ali məktəbə qəbul olmalarını arzulayıram. Ali məktəblərə qəbul olmaqla yanaşı, həm də ölkəmiz, vətənimiz üçün layiqli vətəndaşlar olmalarını arzulayıram. Təşəkkür edirəm müəllimə. İnşallah Çağdaş Təhsil Komandası olaraq hər zaman sizin şagirdlərinizi işıqlandırmağa hazırıq. O gün olsun ki, onlar prezident təqaüdçüsü olsunlar, Azərbaycanımızın bayrağını hər zaman, hər yerdə qaldırsınlar. Bizlər də gələk sizlər haqqında gözəl çəkişlər aparaq. Təbrik edirik, uğurlar bol olsun, nailiyyətlər bol olsun. Hər zaman sizi ki, müəllimləri işıqlandırmağa hazırıq. Təşəkkür edirəm. Çox sağ olun. Mənə bir daha xoş gördük. Biz Çağdaş Təhsil Komandası olaraq sizlərə gələcək təhsilinizdə, gələcək işlərinizdə uğurlar diləyirik. Biz bu günlərin qonağı gəlmişik Bakı şəhərindən. Çağdaş Təhsil Komandası olaraq Lənkəran rayon Hirikan qəsəbə tam orta məktəbindəyik. Xoş gəlmişik. Çox sağ olun. Mən istəyirəm özü təqdim edəsiniz. Mən Qulzadə Nailə, 7B sinifin sinif rəhbəriyəm. Öz sinifimdə oxuyan tüm uşaqlara, yəni yaxşı oxumalarını, gələcəkdə ali məktəblərə qəbul olmalarını arzulayıram. Yəni gələcək həyatlarında daima uğurlar qazanmalarını arzu edirəm. İnşallah müəllimə, inşallah uğurlar bol olsun, maliyyətləri bol olsun. Hər zaman biz sizi kimi müəllimlərlə fəxr edirik. Arzu edirik ki, inşallah gələcəkdə sizin şagirdləriniz prezident təqaüdçüsü olsunlar. Biz də gələk sizlərlə bağlı gözəl çəkişlər aparaq. Arzu edirik ki, sizlər cənab prezidentimiz tərəfindən, nazirimiz tərəfindən inşallah ən yüksək adlara layiq görüləsiniz, əməkdar müəllim alasınız. Tərəqqi medal alasınız. Biz Çağdaş Təhsil Komandası olaraq sizin hər zaman uğurlarınızı işıqlandırmağa hazırıq. Təşəkkürlər, minnətdarıq. Çox sağ olun. Sağ olun. Özü təqdim edin mənimə, zəhmət olsun. Qəmbərova Nahidə, Afiq kızı. Qəmbərova Nahidə, Afiq kızı. Demək, Lənkəran rayonundan qəsəbə tam orta məktəbinin qabaqcıl və nümunəvi müəllim. Biz sizi təbrik edirik. Uğurlarınız bol olsun. Qabaqcıl müəllimə kimi inşallah gələcək təhsilinizdə, gələcək işlərinizdə sizə uğurlar diləyirik. Mən istəyirəm ki, sizin öz şagirdlərinizə ürək sözlərini deyəsiniz. Şagirdlərimin hər birinə uğurlar arzu edirəm. Həmişə belə necə deyə sevilən, uğurlu şagirdlər gələcəyin ən yəni yüksək ali təhsil müəssisələrinin tələbələri olsunlar. Sizə dərin təşəkkür bildirirəm, minnətdarım bildirirəm, çox sağ ol deyirəm. İnşallah o gün olsun ki, sizin də şagirdləriniz ali məktəbə qəbul olsun. Amin, inşallah. Sağ ol. Mənə bir daha özünü təqdim edəcəyiniz, zəhmət olmasa. Salam. Mən Baba Eyla Günay, Ağatan Gülev adına, Hülkan Qəsədə Panorta Məktəbinin biologiya müəlliminin, həmçinin 5-ci A sinifinin sinif rəhbəriyəm. Sizə dərin təşəkkürümü bildirdik. Çağdaş Təhsil Komandası olaraq bu günlərim sizin Hülkan Qəsədə tam orta məktəbində sizin qonağınızdır. İnşallah sizi qabaqcı müəllim kimi bilirik, sonra apartmışıq, valideynlər, şagirdlər arasında sizə qabaqcı müəllim kimi gələcək təhsilinizdə uğurlar diləyirik. O gün olsun ki, sizin özünüzdə əməkdar müəllim adalasınız, tərəqqi adalasınız, biz də sizinlə bağlı gözəl çəkilişlər eləyək, uğurlar diləyirik. Və şagirdlərinizə nə diləyərsiniz, nə söz deyərsiniz, nə öyle söz deyərsiniz? Şagirdlərim sevilən şagirdlərdir, 5-ci A sinifinin şagirdləri, məktəbin fəalları, nümunəvi şagirdlərdir. Onlara hər zaman, hər işdə nümunəvi olmalarını, müvəffəq olmalarını və uğurlu bir təhsil yolu diləyirəm. İnşallah səslərini uca yerlərdən gözləyirik. Təşəkkürlər, minnətdaram, çox sağ olun.